Ana dilimiz ruhunu Qobustan'ın qayalarından, əzəmətini odlar diyarından, kökünü ulu soyumuzdan götürdü. Min illər milli folklorumuzda özünü yaşayan ana dilimiz Şah İsmail xətayinin zamanında dövlət dili statusuna yüksəldi. 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti hökumətinin ilk qərarlarından biri Azərbaycan dilini dövlət dili kimi elan etməsi oldu. Bütün sahələrdə, o cümlədən təhsildə, orduda, qanunvericilikdə ana dilinin tətbiq edilməsi başlandı. Azərbaycan xalqı dünyanın ən qədim xalqlarındandır. Azərbaycan dilinin dünya dillər arasında ən kamil dillərdən biri olduğu bir çox xalqların görkəmli nümayəndələri də dönə-dönə etiraf etmişdir. Bu gün dövlət dilimiz olan Azərbaycan dilinin hər tərəfli inkişafı dünyanın ən möhtəbər tribunallarından səslənməsi ümumi lider Heydər Əliyevin adı ilə bağlıdır. Günəlimizin, bu günümüzün və xoşbəxt sabahımızın əsasında Azərbaycan dilidir. Azərbaycan dili bizi bir xalq və millət kimi həmişə qo deyir. Özümüzün adımız var, Azərbaycan. Özümüzün dilimiz var, Azərbaycan dili. Mənim üçün Azərbaycan dili hər şeydən əzizdir. Millətin milliliyini saxlayan onun dilidir.